YouTube kanalımıza abone olun. Azərbaycanda noyabrın 19-unda gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən yeni avaskama verilən məlumata əsasən, Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə ara bir yağış yağacağı axşama doğru tədricən kəsiləcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək, havanın temperaturu gecə 6-10 dərəcə isti, gündüz 11-13 dərəcə isti, Bakıda gecə 7-9 dərəcə isti, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunundan 761 mm civə sütununa inəcək. Nisbi rütubət 65-75% olacaq. Tibbi meteoroloji proqnoz noyabrın 19-unda Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteoəssas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq.